Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Yaşayış binası uçdu. Ölən və yaralananlar və ara İranın paytaxtı Tehran şəhərinin cənubunda yaşayış binası uçub. Apaya istinadla xəbər verir ki, bu barədə yerli Ətasnim Əxəbər Agentliyi məlumat yayıb. Səhər saatlarında 3 mərtəbəli yaşayış binasının uçması ilə bağlı məlumat daxil olub. Hadisə nəticəsində bir nəfərin öldüyü, 2 nəfərin yaralandığı bildirilib. Yaralananlar tibb müəssisələrinə çatdırılıb, qəza baş verən ərazidə axtarış xilas etmə işləri davam etdirilir və hadisənin baş vermə səbəbləri araşdırılır.